Son dövrlərdə pərakəndə ticarət və ictimai iaşə obyektlərində bəzi hallarda nağdsız ödənişlərin postterminal vasitəsilə deyil, plastik kartlarla kartdan karta götürmə əməliyyatları tətbiq olunmaqla həyata keçirildiyi müşahidə edilir. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti bildirir ki, pərakəndə ticarət və ictimai iaşə obyektlərində ödənişlərin kartdan karta köçürmə əməliyyatları vasitəsilə həyata keçirilməsi istehlakçı hüquqlarının pozulmasıdır. Belə hallarda istehlakçılara postterminaldan çıxarış və nəzarət kassa aparatının çeki təqdim olunmur ki, bu da gələcəkdə istehlakçıların öz hüquqlarını tələb etmə imkanlarını məhdudlaşdırır. Eyni zamanda belə hallar mal, iş və xidmətlər əlavə dəyər vergisi ödəyicilərindən alınarkən istehlakçıların ƏDV geri al hüququndan məhrum olması ilə nəticələnir. Bununla yanaşı bildiririk ki, bu qanun pozuntusu vergidən yayınma məqsədi daşıyır və belə əməliyyatlara yol verən vergi ödəyicilərinə vergi orqanı tərəfindən əlavə vergilər, faizlər hesablana və maliyyə sanksiyaları tətbiq oluna bilər. Dövlət Vergi Xidməti vətəndaşları mal, iş və xidmətlər alarkən nağdsız ödənişləri kartdan karta köçürmə əməliyyatları ilə deyil, yalnız postterminal tələb etməklə həyata keçirməyə çağırır. Sahibkarları isə vergi məcəlləsində nəzərdə tutulan əlavə maliyyə sanksiyalarına məruz qalmamaq üçün nağdsız ödənişləri qanunvericiliyin tələblərinə əsasən yalnız postterminal vasitəsilə qəbul etmək tövsiyə olunur.